əliflə ayn hərfinin belə bir fərqi var. Bunu yaddan çıxartmaq lazımdır qardaş. Deməli, əlif hərfində sükunlu vəziyyətdə səsi kəsirik, qırırıq. Yəni, həmzənin sükunlu formasında, cəzimli formasında səsi qırırıq, kəsirik. Məsəl üçün, lə nu'minu, lə nu'minu, səs qırılır, kəsilir. Və yaxud da aşağıdakı ayədə Əntum bihi mu'minun, mu'minun, səs qırılır, kəsilir. Amma ayn da belə deyil. Ayndə səs axmalıdır, səs davam eləməlidir. Məsəl üçün, burada bir dənə ayə var idi. Və lə tə'tədun, bax, tə'tədun demirik, ha, tə'tədun, tə'tədun, səs axır, davam eləyirik. Və yaxud da burada başqa bir dənəsi də var idi. Lə yuhibbul mu'tədin, mu'tədin yox, mu'tədin, mu'tədin, səs axmalıdır, davam eləməlidir. Əliflə ayındakı sükunlu vəziyyətdəki, cəzimli vəziyyətdəki fərq budur. Amma əlifi də sükunlu vəziyyətdə oxuyanda mu'minun boğazdan oxumaq olmaz. Mu'minun boğazdan oxumuruq. Yaxşı mı?